Mətbuatdan əldə etdiyim məlumata görə gələn ildən sadələşdirilmiş vergi ləğv olunacaq. Mən avtoyuma məntəqəsi işlədirəm və əsas müştərilərim sərnişin daşıma şirkətləridir. Sadələşdirilmiş vergi ödəyicisi kimi fəaliyyət göstərə bilərəmmi? Vergi Məcəlləsinin 1 yanvar 2019-cu il tarixdən qüvvəyə minən müddəalarına əsasən, vergi ödəyicisi kimi vergi orqanında uçotda olmayan şəxslərə göstərilən xidmətlərdən başqa, xidmətlərin göstərilməsini həyata keçirən şəxslər sadələşdirilmiş verginin ödəyicisi ola bilməz. Qeyd olunanlara əsasən, fərdi sahibkar kimi digər hüquqi şəxslərə xidmət göstərdiyinizi nəzərə alaraq, sizin sadələşdirilmiş verginin ödəyicisi olmaq hüququnuz olmadığından 1 yanvar 2019-cu il tarixdən gəlir vergisinin ödəyicisi kimi fəaliyyət göstərməlisiniz. O da nəzərə alınmalıdır ki, 1 yanvar 2019-cu ildən mikro sahibkarlıq subyektlərinin gəlirlərinin 75%-i gəlir vergisindən azaddır.